Artıq bir neçə vaxtdır ki, ölkəmizdə şirin su qaynaqlarının tükənməsi barədə həyəcan təbili çalınır. Üzləşə biləcəyimiz su pandemiyasının qarşısının alınması üçün təbliğatlar aparılır. Nəzərə alsaq ki, hələ 2015-ci ildə Dünya İqtisadi Forumu növbəti 10 illikdə su qıtlığını ən böyük qlobal risk kimi qiymətləndirirdi, deməli, həmin riskin tam astanasındayıq. Gəlin, heç də uzaq olmayan keçmişə nəzər salıq. Şirin su sarıdan əziyyət çəkən, su stresi yaşayan bir neçə ölkələr və bu problemdən doğan çətinliklərə göz gəzdirək. Xarici mənbələrin 2022-ci ildə verdiyi məlumatlarına əsaslansaq deyə bilərik ki, Livan əhalisinin 71%-dən çoxu su çatışmazlığı ilə üzləşib. Bu statistik məlumat 2021-ci ilə əhatə edib. Su çatışmazlığının nəticəsində ölkədə iqtisadi böhran dərinləşib. Hətta 2019-cu illə müqayisədə su satışı ilə bağlı bazarlarda qiymətlər 8 dəfəyə dək bahalaşıb. Sudan. Elə həmin ilin məlumatlarına əsaslanaraq deyə bilərik ki, bu ölkədə də ailələrin 40%-dən çoxunun içməli suya çıxışı yoxdur. İraq. Burada da 5 uşaqdan 3-ünün təhlükəsiz suya çıxışı yoxdur. 7 milyon insan su böhranı ilə qarşı-qarşıyadır və su çatışmazlığının yaratdığı çətinliklərin öhdəsindən gələ bilmir. Eləcə də Nepal, Niger, Əfqanistan, Suriyada həmin ildə verilən məlumata uyğun olaraq su stresi yaşayan ölkə kimi qiymətləndirilib. Təbii ki, məlumatlar narahat vericidir, amma reallıqdır. 2023-cü ilə qayıdaq. Bu zaman qıtlıqla üzləşən ölkələrin sırasına daxil olan bir neçə ölkə adı sadalayaq. Qətər, Türkiyə, Avstraliya, Afrika qitəsinin ən inkişaf etmiş ölkələrindən biri olan Misir, İordaniya, Küveyt, İran və s. ABŞ-nin bir sıra ştatları da su stresi ilə qarşılaşıb. Kaliforniya isə su stresi yüksək olan ştat kimi qiymətləndirilir. İsrail də analoji problemlə qarşılaşıb, lakin problemin önünə keçə bilib. Təəssüf ki, Azərbaycan da adı çəkilən ölkələrlə eyni siyahıdadır və su ehtiyatlarının azalma riskini yaşayır. 2023-cü ilin məlumatlarına əsaslanaraq deyə bilərik ki, su qıtlığı iqtisadi cəhətdən güclü ölkələrdə də yaşanır. Səbəb isə çox sadədir. Su tükənə bilən resursdur. Bütün bunları nəzərə alaraq, həyat mənbəyinin istifadəsi zamanı məsuliyyəti 1-5 artırmalıyıq. Unutmayaq ki, bu məsələdə birgə mübarizə şərtdir. Aparılan təbliğat, posterlər, su ilə bağlı çarxlar təbii ki, maarifləndirməyə xidmət edir. Bəs bu maarifləndirmə işləri insanlarda suya qarşı həssaslıq və diqqət yarada bilibmi? Məhz bu sualla şəhər sakinləri arasında sorğu keçirilir. Su qıtlığı ilə bağlı məlumatları televiziyalardan, bir də ki, müxtəlif sosial şəbəkələrdən eşitmişəm. Və özünüz nələrə diqqət edirsiniz? Özümüz nələrə diqqət edirik? Əsasən, yəni, suyu daha da çox normadan artıq yəni, açıq buraxmaq olmaz. Normalda, məsələn, bu gündəlik həyatımızda baş verir. Məsələn, adi girdikdə, əlimizi yəni, yuduqda, sabunladıqda daha doğrusu suyu açıq qoyurduq. Amma normalda bunu etməməliyik. Yəni, bu belə. Özünüz buna diqqət edirsiniz? Özümüz bəli, buna artıq diqqət edirik. Baxıram ki, o suya qənaətlə yanaşaq, bütün axıb getməsin. Ancaq yaxşı olardı ki, bütün hər bir ailədə su ilə əlaqədar, bu su qıtlığı ilə əlaqədar evdə balacaları başa salsınlar, özləri mariflənsinlər ki, bu suyu qənaət eləmək üçün. Siz özünüz nələrə diqqət edirsiniz? Mən diqqət yetirirəm ki, su artıq su axmasın, artıq su istifadə olunmasın. Nə qədər lazımdır, o qədər istifadə eləyək. Bəzən görsən ki, sudan sonra kranda açıq qoyurlar, sözün axırı çıxı gedir. Ümumiyyətlə, yəni bunun üçün hamı bu suya qənaət eləməlidir, hamı da çalışmalı ki, artıq istifadə olunmasın. Bilirsiniz ki, hər şeyin artıq ziyandır. Hər bir işin, yeməyin, qidanın, suyun artıq məsrəf etmək ziyandır. Yəni, bu İslamda da günahdır. Ona görə təbii halda biz müəməl eləməli, ondan qədərincə istifadə eləməli. Qənaət eləmək lazımdır. Ona əlbəttə həm uşaqların ata-anaları, həm də mən də misal üçün onları başa salırıq ki, özümüz də çalışırıq qənaət edir. Çünki həyatın əsas göstəricilərindən biri sudur. Biz çalışırıq ki, uşaqların öz dili ilə onları başa salaq misal üçün, onlar başa düşsünlər və buna əməl edəsin. Həyatda susuz yaşamaq olmaz. İstərsən heyvan, istərsən insan, istərsən təbiət, od, ağaç, hər bir şey, hamısı şirin su ilə yaşayır. Suya da qənaət etmək lazımdır. Hədər yerə bıraxmaq olmaz. Suyun qədrini bilmək lazımdır. Sorğumuzun nəticəsini qənaətbəxş hesab etmək olar. Lakin unutmayaq ki, susuz həyatın mövcudluğu mümkün deyil.
həyatında, həyat mənbəyinin də məsuliyyəti hər bir vətəndaş üçün keçərlidir.